Vətən müharibəsindəki qələbə sayəsində 30 ilə yaxın erməni tapdağında qalan atababa yurdumuza geri qayıtdıq. Bugün həmin yerlərin havasından, suyundan, təbii sərvətlərindən də məhz biz faydalanırıq. Bu sırada min bir dərdin dərmanı olan bulaqlarımızı da xüsusi qeyd etmək lazımdır. Onlar sırasında isti su və turş su öz müalicəvi əhəmiyyətinə görə fərqlənir. Kəlbəcərə səfər edən əməkdaşlarımız hər iki bulağa baş çəkiblər, izləyək. Məşhur isti su bulağındayıq. Mənbələrə görə bu bulaq 1138-ci ildə zəlzələ nəticəsində meydana çıxıb və ümumiyyətlə 12 bulaqdan, bu mineral bulaq kompleksi 12 bulaqdan ibarətdir. Azərbaycanın ən gözəl yerlərindən olan Kəlbəcərdə həm də çoxlu sayda mineral su qaynaqları var. Yuxarı isti su, aşağı isti su, qoturlu isti su, turş su və digər mineral bulaqların suyundan alınan duzlar, qaraciyar, öd kisəsi, qastrit və başqa xəstəliklərin müalicəsində işlətilir. Hələ 1927-ci ildə isti suda aparılan kimyəvi analizlərdən məlum olub ki, bu su litium, brom, yod, fosfor, mis, nikel, maqneziyum və başqa maddələrlə zəngindir. İsti sudayıq və artıq isti su öz sahiblərinə qovuşub və biz onların təəssüratlarını öyrənməyə çalışacağıq. Özü təqdim edin. Müsal Atakiyev. Nə istər keçirdirsiniz bu iki dəfədir gəlirsiniz? Yəqin, biz bu vətən müharibəsinin iştirakçılarıyıq, döyüşçüləriyik. Biz çox şadıq. Bizim sevincimizin həddi yoxdur. Bu günləri gəlmişik, öz doğma Kəlbəcərimizdəyik. Ən çox biz qürur keçirdiyimiz bir iş var ki bizim üçün. O qaçqınlıq, məcburi köçkünlük bizim üzərimizdən götürüldü. Biz torpaqları işğaldan azad edirik, yəni o qədər fəxr elədi ki. Siz hardansınız? Laçın rayonundan. Bu əvvəllər olmuşdunuz? Yox, olmamışdım. Bu torpaqların hər qarışı bizim üçün əzizdir. Fikrimdə bildiyim oldu ki, o ermənilər düşünsünlər ki, yəni bu torpağın yiyəsi var. Müvəqqət olaraq alçaq addımlar attılar. Bir müddət, apriliyonun bir də əlimizdə olmadı bu torpaqlar. İndi gəlmişik, torpaqların yiyəsi. Erməni vandalları ərazilərimizi işğal etdikdən sonra oradakı təbii ehtiyatları da istismar ediblər. İndi isti suya öz əvvəlki şöhrətini qaytarmaq qarşıda duran vəzifələrdən biridir. Özü də tək isti suya yox. İsti suyun yaxınlığında olan bu bulaq isə turş su bulağıdır və məşhurluğuna görə isti sudan geri qalmır. Hətta bəzi mineral xüsusiyyətlərinə görə demək olar ki, bu ərazidə ən məşhur sudur. Kəlbəcərdə 3000-dən çox bulaq var. Təkcə isti su mənbələrindən hər il 3 milyard 963 milyon litr su çıxır. Demək ki, sanatoriyalarla yanaşı müvafiq zavodlar da tikilsə yaxşı olar. Bu yolla tibbi turizmin inkişafı ilə yanaşı, daxili və xarici bazarlar üçün mineral suların satışını da təmin edə bilərik. Şöhrət Eyvazov, Sağ Quliyev, TV Xəbər, Kəlbəcər.